Milli Məclisin İntizam Komissiyasının sədri, Azərbaycan Boks Federasiyasının vitse-prezidenti, deputat Ağacan Abiyev, Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlloğlunun Türkiyə-Azərbaycan Konfederasiyası yaradılması təklifinə sərt reaksiya verib. Deputat açıqlamasında deyib ki, bu cür hərəkətlərlə Azərbaycan-Türkiyə münasibətlərini pozmaq istəyirlər. İndi bu səviyyəsiz və savadsız adamlar var ki, ağızlarına gələni danışırlar. Anlamırlar ki, Türkiyə böyük və dünyada nüfuzu olan dövlətdir. Bu adama demək istəyirəm ki, ay axmaq, ay heyvan, Azərbaycan Türkiyəyə birləşsə, bundan nə qazanacaqsan? Əksinə, əvvəl Avropada iki səsimiz var idi, indi bir səs olacaq. Bunlar necə siyasətçidir ki, adi reallıqları anlaya bilmirlər. Külbaşdılar da. Yaxşı ki, Ulu Öndər Heydər Əliyev gəlib bu dövlətin müstəqilliyini qoruyub saxladı, bəlalardan xilas etdi. Ancaq o zamandan bəri Sərdar Cəlloğlu savadsız olaraq qalıb. Başına qapaz vurmaq lazımdır ki, gedib işi ilə məşğul olsun. Hərəsi özündən bir təklif çıxarır, Türkiyə ilə birləşək. Türkiyə ilə birləşmək o deməkdir ki, bundan həm Azərbaycan, həm də Türkiyə itirəcək. Biz beynəlxalq aləmdə səsimizi itirəcəyik. İndi iki dövlətik, adların nə fərqi var? Əsas odur ki, millətimiz birdir. İki dövlət olanda onun sözü də eşidilir. Mən anlaya bilmirəm, bunlar necə siyasətlə məşğul olurlar? Allah üzümüzə baxdı ki, ötən əsrin 90-cı illərində bu axmaqların gəlib bizi idarə etməsinə imkan verilmədi, yoxsa bizi uçuruma aparardılar. Ağacan Abiyev Sərdar Cəlloğluna birinci sinifi yenidən öyrənməyi tövsiyə edib. Bu adam gedib birinci sinifi yenidən oxusun. Belə siyasətçi olmaz. Əgər nəsə sözü varsa, onu ringə çağırıram. Mən Sərdar Cəlloğluna deputat kimi deyirəm ki, əgər sən Azərbaycanı istəsəydin, bu cür təklifi dilinə gətirməzdin. Elementar düşünsəydi, bilərdi ki, beynəlxalq qurumlarda bir səs ara, iki səs ara. İndi həm Türkiyənin, həm də Azərbaycanın ən azı iki səsi var. Biz bir dövlət olsaydıq, ancaq bir səsimiz olacaqdı. Bu cür səhv fikirləri ancaq düşmən deyə bilərdi. Yaxşı olar ki, Sərdar Cəlloğlu gedib biraz kitab oxusun.